Gələcəkdə qiymət artımlarının təsirinin minimallaşdırılmasının yeganə yolu ölkə daxilində ərzaq məhsullarının istehsalının tam dəyər zəncirini formalaşdırmaq, 100%-lik lokalizasiya nail olmaqdır. Bunu İqtisadiyyat Naziri Mikayıl Cabbarov deyib, qeyd edib ki, İdxal komponentlərindən asılı olan məhsullar üzrə idxalı əvəz edəcək istehsal sahələrinin yaradılması üçün əlverişli imkanlar mövcuddur. Hökumətin qarşıdakı dövrdə də əsas hədəflərindən biri yüksək əlavə dəyər yaradan emal sənayesinin sürətli inkişafıdır. Regionların spesifikası nəzərə alınmaqla məhsul istehsalı və emalı üzrə ixtisaslaşmanın dərinləşdirilməsi hədəflənib. Eyni zamanda regionlarda işləməyən və ya zərərlə işləyən istehsal müəssisələrinin yenidən qurulması, sağlamlaşdırılması və özəlləşdirilməsinin sürətləndirilməsi nəzərdə tutulur. Mikayıl Cabbarov qeyd edib ki, bütövlükdə yüksək əlavə dəyər yaradan məhsul istehsalı və xidmət sahələrinin inkişaf edilməsi üçün investisiya təşviqi mexanizmlərindən geniş istifadə ediləcək.